Boyun ağrılarının əmələ gəlmə səbəbləri boyunda yerləşən 7 ədəd fəqərə, fəqərə arası disklər və bu fəqərə və diskləri əhatə edən yumşaq toxuma və əzələlərdə olan zədələnmələrdir. Bu zədələnmələr fəqərə arası disklərdə yırtılma, əzələlərdə olan gərilmə və əzilmələr, fəqərələrdə olan çıxıq və sınıqlar və yaxud da fəqərə və disklərdə olan infeksiyon xəstəliklər və ya yeni törəmələr ola bilər. Boyun ağrılarının əmələ gəlmə səbəbinə əsasən doğru müalicə taktikası seçərək pasientlərimizi boyun ağrısından tam azad edirik.